Rahman ve Rahim olan Allah'ın adıyla. Biz 40 gün evvel bu azizimizin o mübarek vücudunu bu mukaddes torpağa tavşırdık. Vatanımızın bu mukaddes torpağı o azizin vücudunu bağrına basıp öz vücuduna kattı. O azizimizin necip ve güzel ruhu Tanrı'ya kavuştu. Kalemini işletti insanların hoşbahtlık yolunda, hak ve hakikatin doğrulmağında. Haktan, hakikatten başka bir söz yazmadı. İnsanlar için hayat felsefesini öz kaleminin tevessütüyle andırdı ve öğretti. Baba, bugün sensiz 40 gün olur. 40 gündür ki sesin eşidilmir. 40 gündür ki kalemin hareket edemir. Ama 40 gündür ki sözlerin hele de bizimle danışır. Senin yazılarını okuyanda, senin hatırat ve xətaratını okuyanda, elə bil sen hele de bizim aramızdasan. Baba, sen bir uşaq idin, Yekonolyanın torpağında böyüyen bir uşaq. Gecenin karanlığında bibini aparırken korxardın, fikr ederdin ne için Tanrı karanlığı yaratmıştır. Sen ömrün boyu karanlığa karşı bir çıraq axtardın. Bəzən ədalət, bəzən qanun, bəzən də həqiqət. Bəziləri negarani az tədris زبان مادری یک توهم است عنوانında tanıdılar seni. Senin قلمین هیچ وقت ساکت kalmadı. ویرانی ایران برای آبادانی تهران منصفانه نیست diye sesini uzattın. ما روش تازه‌ای به حیات روشنفکری ایران دادیم. اسمش را بگذارید مکتب آذربایجان diye yazdın. Ve sonunda فروپاشی با وجود آذربایجان ممکن نیست diye ümit yazdın. Sen bana bıraktın ki bu hayat düşmanlara bırakacak kadar değersiz değil. Sen hayatı sevirdin, sen yaşamağı sevirdin. Ama baba, sensiz kalan her gün, sensiz kalan her an, ben özümden soruşuram, bu hayat sen olmadan hele de o kadar değerli mi? Senin bibin o mehraban kadın sen Riza'ya giderken sana demişti. İsa darıxsan aya bak, ben de aya bakıram. Ay bizim gözlerimizin görüş yeri olacak. Ben bir gün senin bibinin sözünü sana qaytarıram. Baba, eğer darıxsan aya bak, ben de her gece aya bakıram. Ay bizim gözlerimizin görüş yeri olsun. Senin adın, senin kalemin, senin fikirlerin yaşasın baba. İsa Nəzəri, əzizlər, bizim şəhrimizdə o taysız adamlardan idi. Bəlkə deyə bilərəm ki, 100 ildə bir nəfər İsa Nəzərinin tayı tapılar ki, dəğdəğəsi ədalət ola, elə gedə ədalət darıcı hüquq oxuya, qazi ola və Urmuda Azərbaycanın böyük nəşriyyəsin ki, nəvidi Azərbaycan idi, illər çalışa dostları ilə, ayı ayrımlı ilə, ayı Təbrizi buradadılar, müdiri o məzəllə ki, bizim nə təhsə Urmuda, bəlkə Azərbaycanda və İranda bu dəyərli nəşriyyənin yayılması çox təsirli idi. Ay Nəzəri düzdür ki, indi bizim aramızda deyil, amma onun yadı, xatirəsi, bizə verdiyi agahı henüz diridir. Bizə öyrətdi ki, insan o zaman əsl yaşaya bilər ki, öz elinə, ovasına vəfadar qalar. Bir dənə şeir təqdim edirəm onun ruhuna. Yığmışam dünyanın, sərvətin, malın, yığışın nə varsa əlimdən alın. Gedirəm dünyadan, mən ayaqyalın, durun bir yoxsulu siz yola salın. Gedirəm yoldaşlar, salamat qalın. Dadırsan dünyanın, keyfin, ləzzətin, əl çəkmək çətindir dünyadan, çətin.
Elə fərq eləməz nədir niyyətin. Gedəndə pozulur bütün əhvalın. Gedirəm yoldaşlar, salamat qalın. Yediyin nemətlər burnundan gəlir, adamın başına fələk küləlir, acılar qalanır, qəlbini dəlir. Neyləmə o ləhsə dünyanın balın. Gedirəm yoldaşlar, salamat qalın. Qudrətim qalmayıb, dayana bilməm. Yanmışam çıraq təhdə, yana bilməm. Gedirəm indi bax hayana, bilməm. Daha vaxtı keçib sorğu sualın. Gedirəm yoldaşlar, salamat qalın. Öz əmvatımız yad, ağalı, xanımlı, zəhmət çəkdiniz, o əziz, mehriban atamızın sər məzarında hazır oldunuz, 40 günü təsəllayı xatirə bazmandalar oldunuz. Allah Teala əmvatınıza rəhmət eləsin. Məxsusən əzizimiz, böyücümüz Acai Nəzəri hadisə nəzərinin ruhunu yad eləyək. Bir zəhmət çəkdi, çalışdı, mənsəb-i qəzavətdə və qələm yazmaqlıqda Allah Teala inşallah aqibətini xeyr eləyəm. Allahümme salli ala Muhammedin ve ali Muhammed verham Muhammeden ve ali Muhammed. Allahümme gfir lana ve li valideyna ve li validey valideyna ve limen vecebe lehu hakkun aleyna ve la siyyema hazel mağfur. Allahümme ec'alil cennete meskenehu nevvirillahümme merqedehu. اللهم اشهره مع أئمة الطاهرين اللهم اجعله عندك في أعلى عليين اللهم صل على محمد وآل محمد وبالفاتحة مع الصلوات. تهران، مشهد، خوی، تبریز، اردبیل، مغان، مشتی شهردند و روستایی کاناتان گلن گناهکارımız تمامی ارگانlar، سازمانlar، نهادlar، نیروهای نظامی انتظامی، همکاران محترم روزنامه نوید آذربایجان و اطلاعات و نشریه یکانوغلو، نظرگاه، نشریه سرا، بیدلیک سسی، یول پیسی، بله، ترچیه ادبیه درمیه و تمامی گناهکارımız şehrimiz Urmiye'den bu teyyi 40 günde mahafil mecalislerimize hazır olurlar. Qədemen canen xanvadayım əzzaidən yar olublar, hamlarından təqdir və təşəkkür edirəm. Allah hamlarınızdan razı olsun. Əzə inayət buyurun, məhvilimiz burada itmamə çatdı. Daha heç yerdə məhvilimiz yoxdur, sırfən rayət ağır qonaqlarımız ki, əziyyətə düşməyələr. İtmam məhvəlimiz oldu. Fəqət xahiş deyirəm, xanvadayım əzzanı görün, pəzirayı olunsun. Allah'a tapşırdım, hamlarınızı, Allah sizdən razı olsun inşallah. Erhan Atayasın ve ben şimdiye doğum. Az tarafı hanımadayım azam hamlarınızdan təqdir və təşəkkür edirəm. Cəm əzizlərimiz, pederan, madaran, barabaran, xaharan, vaqəən təqdir və təşəkkür işə vardı. Bilir məmələtlərlə gəldiyiz hanımadayım azam biləm ki, biləm saatdə tək qoymaz, Allah səbti. Qonaqlarımızı tək qoymasın, Allah müdəvi izlərinə, babalarına çox görməsin. Kulluhum cəm əzizlərimizdən nəhayət təqdir və təşəkkür vardır. Bunlar iki kamdaya təsiyyət yazmışlar. مطمئن بدین که onun ruhu همیشه sizi حمایت میده به هر مشکلی Senin fikirlerin yaşasın baba. Bugün burada gelen babamın hatırasını aziz tutan hamıdan ailem tarafından sizden çok teşekkür ederim. Var olun, sağ olun.